Soruşur ki namaza gelmek istedim deyir. Ama deyir sələmə pul götürmüşəm, borca pul, ehtiyacım da var. Ve deyir, sanki bu sələm götürdüyünə görə namaz kalmadı. Yok kardeşim, bu düzgün deyil. Bu qətiyyən düzgün deyil. Yəni, mənim boynumda günah var, qoy ondan xilas olum. Əslində bu sual bir çox insanların düşdüyü bəladır. Bir çox insanların düşdüyü bəladır. Necə? Məsələn, banka krediti var. 2 illik. İndi namaza başlamaq istəyir. Yaxud Ramazan ayıda oruç tutmaq istəyir. Deyir, yox, qoy mən xilas olum. 2 ildən sonra namazı da qılaram. Orucları da tutaram. Hələ ki, mən günah üzərindəyəm də. Mən günah, bax, burada kreditim ola-ola faiz verə-verə. Mən necə bu ibadət eləyim? Yaxud hər hansı bir pis vərdişim var. Qətlilər var ki, uşağı evləndirim sonra. Məsələn, indi o evləndirmək bu günahla bağlı deyil, yəni vərdiş deyil. Biz danışırıq günah. Məsələn, adam var, necə deyir Emil? Deyir, mən indi içki içənəm də, mən dadanmışam yəni bu içkiyə. Mən hələ ki, qoy içirəm, namazdan düz gəlmir. Namazdan düz gəlmir, içkini saxla da, namaz qıl yəni. Namazdan düz gəlmir, hə. Yəni, sən namazı təxirə niyə salırsan ki? Yəni, içkini saxla, namazı qıl. Adama deyərlər yəni. Yaxud, məsələn, qumar oynuyor. Yaxud, məsələn, nə bilim, faiz, həmçinin bu filan. Biz deyirik ki, bunlar hamısı batildir. Vallahi, billahi, şeytanın oyunundan başqa bir şey deyil. Şeytanın təlqini, vəsvəsəsindən başqa bir şey deyil. Şeytanın toruna düşən insandır bu. Sən namazı qıl, namaz Allahın vacib etdiyi əmirdir. Sən bunu qıl. Sən banka kredit verirsən. Düzdür, indi 2 il namaz qılmayacaqsan. Namaz qılmamaqla üstəlik qat-qat daha çox günah yazılırsan. Heç olmasa namazı qıl, günahın az olsun biraz. Başa düşdün yəni. Sən məsələn, bax, adam var, banka kredit verir. Qutaranda qılaram. Zöhr namazı gəlir, qılmır. Zöhrün vaxtı gəlir, qılmır. Ona günah yazılır. Əsr namazı gəlir, qılmır. Günah yazılır. Məğrib namazı qıl. Hər gün namazın vaxtı gələndə qılmayanda günah yazılır sənə. İndi sən nəyini izləyirsən yəni? Biri var bir günah olsun, biri var ki, bu günahlardan xilas olursan. Ondan əlavə sən namaz qılanda, namaz insanları pis, fuhuş əməllərdən, pis işlərdən uzaqlaşdırır, çəkindirir. Sən Allaha ümid et, təvəkkül et, sən ona etimad elə, Allaha dua elə, yalvar namazda. Və görəcəksən ki, bu əməldən, bu çirkinlikdən xilas olursan. Namaz pis-pis şeylərdən çəkindirir. Vallahi, nə qədər insanlar var ki, biz görmüşük, şəxsən tanıyırıq. Söyüş söyən olub, deyir ki, mən ağzım pisdir, deyir. Belə də deyib, mənim ağzım pisdir, namaza başlaya bilmərəm. Deyiblər, qardaşım, sən namazı qıl, başla. Sən bəlkə heç söyüşü tərk eləmədin. Namazı qıl. Vallahi, namazı qılıb söyüşü tərk eləyib. Utanıb söyüş söymüyüb. Tədricən, yavaş-yavaş. Allahın yardımı gəlir, vallahi. Allahın müvəffəqiyyəti gəlir. Nasrı gəlir. Söyüş tərk eləyib. İndi söyüş söyməyə utanır. Və deyir, heç vaxtı söyüş söymərəm. Və peşman olub. Nə qədər insan var, sigaret çəkib. Deyiblər ki, qardaşım, sən bəlkə heç tərk eləmədin. Sən bəlkə heç tərk eləmədin siqareti, indi namaz qılmayacaqsan. Başda, narahat olma. Deyiblər, biz insanlar tanıyır, mən şəxsən tanıyıram. Vallahi namaz qılıb, düzdür, namaz qıla-qıla bir müddət çəkib. Lakin sonra siqareti tərk eləyib, meçidə gedir, gəlir, qardaşlar içərisində, elm məclisinə, xeyr məclisinə, utanıb, həya edib. Mən namaz qılana, mən namaz qıla-qıla, insanlar, xeyirli insanların yanında, iman əhli, möminlərin yanında, mən necə bu biz yaraşdırmayıb özünə, tərk eləyib. Hə, nə vaxt? Namaza başlayandan sonra Allahın yardımı gəlir, Allahın müvəffəqiyyəti gəlir, vallahi. Sən bilmirsən, xəbərin yoxdur, rəhməti gəlir. Namazdan Allahın rəhməti, əffi, məxfirəti, bütün xeyirlər nazil olur sənə namaz qılanda. Və sən bilmirsən, görmürsən, lakin bu birinci dediyin söz, o şeytanın sözləri idamız. Belə olsun eləyərəm, belə olsun, belə olsun. O şeytan saxlayır səni. Bu şeytanın sözləridir. Ona görə biz deyirik ki, sən namazı qıl, namaza başla, inşallah Allah yardım edəcək sənə. Hə, soruş.